qazğa diqqət eləyirəm, böyüklərinə hədsiz hörmət eləyirəm, arada gedib orada söhbət eləyirəm. Can, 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 ay qazaqlılar, mən sizə heyran, ay qazaqlılar. Can, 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 ay qazaqlılar, mən sizə heyran, ay qazaqlılar. Rahip təqdim edir. Qazağın igidərləri çox mərddilər, güləş üzrə birincisi cəddilər, sazda sözdə şeirdə şöhrətdilər. Can, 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 ay qazaqlılar, mən sizə heyran, ay qazaqlılar. Can, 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 ay qazaqlılar, mən sizə heyran, ay qazaqlılar. Can, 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 ay qazaqlılar, mən sizə heyran, ay qazaqlılar.